Yola saldığımız həftə ərzində ölkədə və dünyada baş verən ən mühüm mədəniyyət yeniliklərinin xülasəsi ilə həftənin yekununa baxırsınız. Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Ötən həftə ərzində Azərbaycanda hansı sərgi və konsertlər təşkil olundu? Mədəniyyət xadimlərindən kimlər xatırlandı? Dünyada nələr baş verdi? Bilmək istəyirsinizsə bizdən ayrılmayın. Anonslardan sonra görüşəcəyik. Qəbul olunan Qərbi Azərbaycana qayıdış konsepsiyası istənilən nəticəni verə biləcəkmi? Ötən həftə İnanıram Mono piyesinin premyerasının maraqla qarşılanmasının səbəbləri nə ilə bağlıdır? Nə olar mənə də öyrət də, nə olar mənə də öyrət də, hardan alırsam Bakıda 18-ci əsrə aid məhv olma təhlükəsi ilə üz-üzə qalan tarixi abidələrin aqibəti necə olacaq? Aidiyyatı qurumların mövqeyi nədən ibarətdir? Abidə hansı səbəblərə görə bərpa olunmur? Görkəmli ədəbiyyatçınaz publisist Firudin Bey Köçərlinin 160 illiyi ilə əlaqədar marifçi, ziyalı və görkəmli ədəbiyyatçınaz alim Firudin Bey Köçərli adlı virtual sərgi yaradıldı. Sərgidə ədibə aid hansı məlumatlar öz əksini tapdı? Milli Xalça Müzeyində açılan Mədəni İrsə Yeni Baxış adlı sərgi özündə nəyi ehtiva edir? Türkiyədəki Zeyub Mamazayt Müzeyinin ziyarətçi rekordu vurması nə ilə bağlıdır? Oscar uğrunda mübarizə aparacaq filmlərin adları açıqlandı. Bu siyahıdə hansı ekran əsərlərinin adları çəkilir? Keçək təfərrüatlara. Ötən həftənin ən mühüm hadisələrindən biri Qərbi Azərbaycana qayıdış konsepsiyasının qəbul olunması idi. Çünki bu, Azərbaycanlıların tarixi torpaqlarına qayıtmaq uğrunda mübarizəsini əks etdirirdi. Qəbul edilən sənəd son 200 ildə dəfələrlə deportasiyaya məruz qalan Qərbi Azərbaycanlıların dədə-baba yurtlarına qayıtması istiqamətində mühüm addım hesab olunur. Konsepsiya beynəlxalq hüquqa əsaslanır və 3 əsas prinsipə söykənir: təhlükəsizlik, ləyaqət və sülh yolu ilə qayıdış. Əgər nəzərə alsaq ki, təkcə 1987-1991-ci illər ərzində Qərbi Azərbaycandan 300 min soydaşımız ermənilər tərəfindən didərgin salınıb. Sonuncu deportasiyada 300-dən çox məscid, 500-ə yaxın qəbristanlıq darmadağın edilib. Qərbi Azərbaycana qayıdış konsepsiyasının necə ədalət prinsipinə söykəndiyi aydın görünür. Amma bu ilk addımdır. Növbəti hədəf isə sənədi beynəlxalq arenaya qəbul etdirməkdir. Ümumi sahəsi 1280 kvadrat metr olan 4 mərtəbəli bina, binada yerləşən 23 iş otağı, iclas və konfrans zalları, müxtəlif yardımcı otaqlar, Qərbi Azərbaycan qaçqınlarının problemləri ilə məşğul olmaq üçün yaradılan şəraitin görünən hissəsidir. Görünməyən hissəsində onların deportasiya olunduqları yurd yerlərinə, Qərbi Azərbaycana qayıtması üçün atılan miqyaslı addımlar dayanır. Əminəm ki, gün gələcək və Qərbi Azərbaycandan olan soydaşlarımız, onların yaxınları, uşaqları, nəvələri tarixi diyarımız olan Qərbi Azərbaycana qayıdacaqlar. Mən əminəm ki, bu gün gələcək və əminəm ki, Qərbi Azərbaycanlılar böyük coşku və həvəslə öz doğma torpaqlarına qayıdıb orada yaşayacaqlar. İcmada müşahidə ağsaqqallar, ziyalılar, qadınlar və qəyyumlar şuraları, idarə heyəti, nəzarət təftiş komissiyası, gənclər birliyi, xarici ölkələrdəki nümayəndəliklər kimi strukturlar fəaliyyət göstərir. Bu strukturlar Qərbi Azərbaycanda ermənilər tərəfindən törədilən dağıntıları dünya ictimaiyyətinə çatdırmaq istiqamətində iş görür. Qərbi Azərbaycandan qovulan 50 mindən çox ailəyə dəymiş ziyan hesablanır. Qərbi Azərbaycan icmasında mükəmməl bir struktur fəaliyyət göstərir və struktur vahidlərinin sayı 8-dir. Burada Qərbi Azərbaycanın ziyalılarını, ağsaqqallarını, gənclərini, mütəxəssislərini birləşdirən qurumlar fəaliyyət göstərir və burada bizim 24 nəfər parlament üzvümüz təmsil olunur. Qərbi Azərbaycan Azərbaycanın tarixi torpağıdır. Bunu tarixi sənədlər, tarixi xəritələr təsdiqləyir. Ermənistan tərəfinin Qərbi Azərbaycanda türk müsəlmanlara aid bir çox tarixi, dini abidələri yerlə yeksan etməsinə baxmayaraq azərbaycanlıların tarixi irsini bugünə qədər silə bilmirlər. İcmanın daxili divarlarını bəzəyən bu qədim, eyni zamanda ağrılı fotolar bunu deməyə əsas verir.
binada nümayiş etdirilən 20-ci əsrin əvvəllərinin təsvir olunduğu xəritə. Burada şəhərlərin, kəndlərin adı Azərbaycan dilində qeyd olunub, Azərbaycan mənşəlidir. Və bu bir daha ispat edir ki, indiki Ermənistan ərazisində tarix boyu Azərbaycan xalqı yaşayıb. Bizim rayonda mən sizə deyim ki, 32 kənd var idi, bunun 28-i Azərbaycan əsrli, Azərbaycan kəndləri idi. Sırf təmiz olaraq bir kənddə qarışıq yaşayırdı Azərbaycanlılar ermənilərlə, bir kənd Malıqan kəndi idi və bir kənddə erməni kəndi idi. Yəni biz orada tam Azərbaycanlılar yaşayan bir bölgədə yaşayırdıq. Orada demək, adları necə? Adları hamısı bizim öz toplam. Bizim kəndin adı Ağbulaq idi, qonşu kəndin adı Toğulcay idi, Ardanış idi. Qarabağın Şərqi Zəngəzurun döyüş meydanında azad edilməsi Azərbaycan üçün tarixi nailiyyətdir. Bir vaxtlar bu nailiyyətin əldə olunmasına inanmayanlar 2020-ci ildə 44 günlük vətən müharibəsində tarixə birbaşa şahidlik etdilər. Qərbi Azərbaycana qayıdış da Qarabağa qayıdış kimi gözlərimizin önündə baş verəcək. Bu, Qərbi Azərbaycanlıların beynəlxalq konvensiyalara əsaslanan hüququdur. Ayşəm Rüstəmova, Elçin Tağıyev, Həftənin Yekunu üçün. Azərbaycan xalqının vətən müharibəsində əldə etdiyi qələbə yaradıcı insanların fəaliyyətində böyük dönüş yaratdı. Ədəbiyyata yeni nəfəs, yeni ruh gəldi. Niskil dolu misraların, sətirlərin yerini sevinç və fərəh dolu cümlələr əvəz elədi. Çünki 44 günlük vətən müharibəsi özündə böyük bir tarixi əks etdirir. Bir xalqın qəhrəmanlıq tarixini, bir tarixin əsas qəhrəmanlarının həyat hekayəsini. Yazıcı dramaturq Ülviyə Heydərova da bu mövzuyə müraciət edərək İnanıram Mona pyesini yazanda duyduğu hisslərin bəlkə də kiçik hissəsini qələmə alıb, amma böyük bir iş ərsəyə gətirdiyi ötən həftə Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında tamaşanın premyerası zamanı göründü. Yeganə oğlunu itirən qadının həyat hekayəsindən bəhs edən İnanıram tamaşası maraqla qarşılandı. Yaradıcı heyətin tamaşa üzərində böyük əmək sərf etdiyi hiss olunurdu. Əsas obrazı canlandıran teatrın istedadlı aktrisası Zemfira Əbdülsəmədova müəllifin qəlbindən keçənləri, demək istədiklərini tamaşaçıya detalları ilə çatdıra bildi. Premyeranın anşlaqla keçməsi isə həm də onu göstərirdi ki, əsl sənətə maraq həmişə olub, var və olacaq. Elə bil, göydən peyda olmuşdun. Sürücüdən xahiş elədim. Vətən sevgisi, övlad itkisi, dərin kədər və ən əsası inam. Bütün bu hissləri tamaşaçı 44 dəqiqə ərzində İnanıram tamaşasına baxarkən yaşadı. Gənc Tamaşaçılar Teatrında yazıcı dramaturq Ülviyə Heydərovanın İnanıram Mona pyesi əsasında ilk dəfə səhnələşdirilən eyni adlı tamaşa nümayiş etdirildi. Nə olar mənə də öyrət də, nə olar mənə də öyrət də, hardan alırsam bu Mən bu əsəri 2021-ci ilə qələmə almışam. Bir müəllif olaraq çox sevinirəm ki, əsər artıq repertuardadır və biz bunun bugün premyerasını yaşayırıq. Əsər özü şəhid anasına bəhs edir və bu şəhid anası torpağa qayıdır, ağac, uzun illər görmədiyi bir ağacın yanına qayıdır və çünki o, həmin bu ağacla şəhid anasını bir bağlayan bir bağ var idi, bir mənəvi bağ idi. Bu əsərdə mən oğlunu müharibədə itirmiş bütün anaları ithaf edirəm. Görürsən necə ağacsan, ona görə səni çox istəyirəm mənim balam. Ağacın kölgəsində oturarkən qadın ana olacağını öyrənir. Məhz bu məqamdan sonra onunla ağac arasında mənəvi bağ yaranır. Lakin müharibə səbəbindən qadın həmin ərazidən uzaq düşür. O, həmişə arzuluyor ki, işğal altında qalan dağ yamacındakı bu ağacı oğluna göstərə bilsin. İllər sonra qadının oğlu həmin ərazini işğaldan azad edərkən, anasının daim bəhs etdiyi ağacı tanımadan şəhid olur. Şəhid olmaq anayam, dözə bilmərəm. Artıq qadının bu dünyada sadəcə bir sığınacağı var, yamacdakı tək ağac. Son dəfə ağacı görmək və məhz burada intihar etmək üçün ana yamaca qayıdır. Lakin həmin vaxt torpağın ətri onu fikrindən daşındırır və qərara gəlir ki, bundan sonra torpağın altını oğlu, üstünü isə özü qoruyacaq. Bütün bu hissləri tamaşaçıya uğurla ötürənsə teatrın istedadlı aktrisası Zemfira Əbdülsəmədov oldu. Qəssən eləyəcəm, torpağın ətrindən xəbərim var idi. Hamımızın həssas nöqtəsidir və nə etsək də haqqı ödənilməz şəhid analarının,
Allah şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Şəhid anasının obrazını oynamaq siz təsəvvür eləyə bilməzsiniz ki, nə qədər ağır və çətindir. Ona görə yaşayasan ki, onlar qədər bunu hiss eləyəsən. Tamaşaçılar aktyorlarla bir səhnədə. İnanıram tamaşası digər səhnə əsərlərindən fərqli formada nümayiş etdirildi. Səhnə əsərinin quruluşçu rejissoru və tərtibatçısı Elşad Rəhimzadə, musiqi müəllifi Aygül Quliyeva, rejissor asistenti Sona Mustafayevadır. İnanıram tamaşası Mona tamaşa olduğuna görə biz ilk dəfədir ki, Gənc Tamaşaçılar Teatrının səhnəsində tamaşaçıları səhnədə əyləşdiririk və daha da insanlara yaxın olmaq üçün, aktyorla olan ünsiyyət daha da yaxın olmaq üçün və o hissləri insanlar daha da tamaşaçı yaxından hiss elətdirmək üçün belə bir avuhava yaratmışıq. Tamaşa 2022-ci ildə Mədəniyyət Nazirliyi və Teatro Az Sənət Portalının Şuşa ilinə ithaf olunan 2-ci 4.4 Qısa Tamaşalar Festivalında 2-ci yerə layiq görülüb. Səhnə əsərinin premyerası da uğurlu oldu. Biz çox dəyərli bir tamaşaya baxdıq. Ona görə ki, bu dəqiqə bizim hamımızı narahat eləyən və bizim içimizdə qaynayan mövzudur bu mövzu. Çox sadə bir dillə yazılan, çox da böyük bir, klassik bir tərzdə təqdim olunan bir şey doğrudan da çox uğurlu tamaşaya çevrilib və bizim hisslərimizi çox uğurla ifadə eləyir. Gülnaz Hacıyeva, Elçin Tağıyev, Xavər Zayrova, Həftənin Yekunu üçün. Tarixi tikililər mədəniyyətin ayrılmaz hissəsidir. Zəngin tarixi özündə əks etdirən qədim binalar hər biri ayrı-ayrılıqda böyük əhəmiyyətə malikdir. Tarixi abidələrin qorunması isə həm də ona görə vacibdir ki, bizi dünənimizə, əcdadlarımızın yaşadığı dövrə qovuşdurmaq kimi əhəmiyyətli missiyanı yerinə yetirir. Amma ən mühümü, hər bir ölkənin mədəni irsini müəyyənləşdirmək və dünyada təbliğ etmək üçün əsas mənbə hesab olunmasıdır. Ona görə də bütün dünyada qədim tikililərin qorunmasına xüsusi diqqət yetirilir. Azərbaycanda da bu istiqamətdə mühüm addımlar atılıb, müəyyən qərarlar qəbul olunub. Məsələn, Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin təsis edilməsi məhz bu məqsədlə həyata keçirilib. Ölkə ərazisində bərpaya ehtiyacı olan abidələrin qeydiyyata alınması və mərhələli şəkildə yenidən qurulması qurumun üzərinə düşən əsas vəzifələrdən biridir. Lakin diqqətdən kənarda qalan, bərpaya ehtiyacı olan tarixi abidələrin də sayı az deyil. Belə abidələrdən biri elə paytaxt Bakıda Köhnə Sovetski məhəlləsi kimi tanınan yerdə 18-ci əsrə aid tamamdır. Tikili məhv olma təhlükəsi ilə üz-üzədir. Tarixi abidənin aqibəti paytaxt sakinlərini də ciddi narahat edir. Əməkdaşımız David Nuraşvili məsələni araşdırıb, gəlin görək qurum hansı açıqlamanı verib. Bu qadırlar paytaxtın Yasamal rayonu Zülfü Adıgəzolov və Bəşir Səfəroğlu küçələrinin kəsişməsindən çəkilir. Köhnə Sovetski məhəlləsi kimi tanınan bu məkanda 4 əsr öncə böyük hamam inşa edilir. Tarixin bütün sınaqlarından çıxan tikili tamamilə dağılmaq üzrədir. Şəhərin mərkəzində 18-ci əsrə aid olan unikal mədəniyyət abidəsi. Ancaq görünən odur ki, bu mədəniyyət abidəsinin unikallığı yalnız yan divarlarla məhdudlaşıb. İçərisində daxil olduqda isə mədəniyyət abidəsinin xarabalığa bənzədiyinin şahidi oluruq. Sakinlər tarixi abidənin acınacaqlı vəziyyətindən narahatdır. Bu ərazini isə sakinlər saxlayır hələ ki. Yəni, söküntü işlərindən çox adamlar gəlib gedir, dəmir-dümür yığanlar və s. və laxır biz onları qoymuruq. Yəni, bu əraziyə girsin, dağıtsınlar bu hamamı. İstəyərdik ki, dövlət tərəfindən müəyyən insanlar gəlsinlər, bu, belə deyək də, adiyyət insanlar gəlsinlər, bu ərazini qorumağa alsınlar. Hamamın ümumiyyətcə, həm interyerdə, həm eksteryeri unikaldır. Onun öyrü belə bir böyük hamam həqiqətən mən görməmişəm. Bilirsiniz, məsələn, biz görürük ki, ümumiyyətcə, iki günbəzli hamamdır. Böyük iki zal var. Zallarda çoxlu keçidlər var. Məncə, bu hamam bir neçə yüz nəfərlik üçün istifadə üçün tikilmişdir. Restorasiyasına ehtiyac olan qədim tikilinin ümumi sahəsi 900 kvadrat metrdən çoxdur.
Hazırda hamam qəzalı vəziyyətdədir və bərpa konservasiya olunmasına ehtiyac var. Tarixi abidə xüsusi mülkiyyətdədir. Tarix mədəniyyət abidələrinin qorunması haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq mülkiyyətində və istifadəsində tarixi abidələr olan şəxslər həmin tarixi abidələrin bərpa konservasiyasını öz vəsaiti hesabına həyata keçirməlidir. Eyni zamanda həmin tarixi abidələrin salamatlığının təmin edilməsinə də məsuliyyət daşıyırlar. Belə tarixi abidələrin bərpa konservasiya edilməsi ilə bağlı hazırlanan layihə müvafiq dövlət orqanları tərəfindən təsdiq edildikdən sonra mütəxəssislərin nəzarəti altında həyata keçirilə bilər. David Muraşvili, Zahar Dadaşov, Toğrul Quluzadə, Həftənin Yekunu üçün. Tarixi abidələrdən söz düşmüşkən sizi 200 il yaşı olan başqa bir tikili ilə də tanış etmək istərdik. Qala qəsəbəsində yerləşən tacir evi ilə. Məlumat üçün qeyd edim ki, Qala qəsəbəsinin tarixi hissəsində yaradılan Qala Dövlət Tarix Etnografiya Qorğunun ərazisində 200-dən çox arxeoloji və memarlıq abidəsi qorunur. Aşkar edilən ən qədim abidə isə eradan əvvəl 3-cü minilliyə aid olan qədim insan yaşayış məskənidir. Ərazidə məscid, məqbərə, ovdan, hamam, sərdabələr, yaşayış evlərinin qalıqlarına indi də rast gəlmək mümkündür. Hətta 200 il əvvələ aid tacir evi kimi tanınan tikili bugün də istifadəyə yararlıdır və memarlıq abidəsi kimi mühafizə edilir. Əməkdaşlarımız Gülnaz Hacıyeva və Kamran Sodiyev uzun illərə şahidlik edən ölkə əhəmiyyətli tarixi abidə ilə yaxından tanış olublar. Hazırladıqları reportajı sizə təqdim edirik. Abşeronun 5 minlik tarixə malik qədim qala kəndi. Arxeoloji və memarlıq abidələri ilə zəngin olan bu kəndə gəlməyimizin səbəbi tacir evini görmək idi. Adətə uyğun olaraq əvvəlcə elçi daşında oturduq. O dövrlər hər evin qarşısında elçi daşı qoyulardı və evə gəlmək istəyən qonaqlar həmin daşın üstündə oturaraq ev yiyəsinin dəvətini gözləyərdilər. Qala qoruğuna üst tutan ziyarətçilərin ən çox maraq göstərdiyi məkanlardan biri də bu ərazidə qorunub saxlanılan tacirin evi də. 19-cu əsrin əvvəllərinə aid olan bu tarixi tikiliyə ziyarət edərkən insanlar burada həmin dövrün Abşeron ziyalılarının, zəngin insanların həyat və məişətindən xəbər tuturlar. İllik tarixi olan zəngin tacirə məxsus mülk. Burada sanki zaman dayanıb, hər şey insanı keçmişə aparır. Evin görünüşü, memarlıq quruluşu, əşyaları belə. 1805-ci ildə birinci mərtəbəsi inşa edilmişdir. Ümumiyyətlə, bunu da qeyd etmək istəyirəm ki, tacir evi bizim kəndimizin ilk iki mərtəbəli evidir. Biz tacir evinin eyvanındayıq. Gördüyünüz kimi burada taxtadan işləmələr var, demək məhəccərlər var və bu taxta işləmələr hər evdə olmurdu. Hal-hazırda ikinci mərtəbədəyik. Birinci mərtəbələri daha alçaq, ümumiyyətlə, Abşeronda evlər çox hündür olmazdı, giriş qapıları da alçaq olardı, özləri də tağ şəklində olurdu. Tacir evinin birinci mərtəbəsində ekspozisiya qurulub. İkinci mərtəbəsi isə yataq və qonaq otağından ibarətdir. Qonaq otağı digər otaqlara nisbətən daha rəngarəngdir. O dövrdə bütün evlərdə olduğu kimi otağın mərkəzində istilik məqsədi ilə kürsü üçün yer ayrılıb. Otaq məişətdə istifadə edilən əşyalarla bəzədilib. Biz hal-hazırda kürsü ətrafı sizinlə oturmuşuq. Kürsünün altında ocaq yeri var. Evlərin quruluşu demək eynidir. Daha kasıb evlərdə gördüyünüz bu qapılar olmazdı. Tacir təkrar dediyim kimi zəngin olduğu üçün evlərin artıq cümaxatanların artıq qapıları var və onlar dolab kimi istifadə olunurdu. Taxçaları var idi, evlərdə müxtəlif taxçalar əşyaları qoymaq üçün istifadə olunurdu. Taxça pərdələri var idi. Burada gördüyünüz ləmədir və qurama ilə bəzədilmiş demək ləmə, ləmə pərdələri də mövcud idi, var idi. Həmin dövrdə evin mətbəxinin ayrı olması ev sahibinin zənginliyindən xəbər verirdi. Tacirin evini digərlərindən fərqləndirən həm də onun mətbəxinin həyətdə ayrıca yerləşməsidir. Burada o dövr üçün Abşeron evlərinə xas olan bacalar mövcuddur və təndirin üzərində də baca düzəldilib. Həmçinin burada suaxan da mövcud olub vaxtı ilə. Burada xanımların iş görməsi üçün qarşı tərəfdə də şərait yaradılıb. Bax,
Yüzilliklər keçsə də, tacir evinin ocağı hələ də sönməyib. Evin mətbəxində qala kənd sakini Əminə xala onlara müxtəlif təamlar təklif edir. Mən 30 ildir bu qala kəndində yaşayıram. Özüm Şirvanda yaşayırdım. Özüm köçüb gəlmişəm bu qala kəndinə. Kəndimdir də gəlmişəm. 30 ildir yaşayıram burada. Burada isə 27 ildir işləyirəm qala qoruğunda, qala muzeyində işləyirəm. Burada lavaşda pişirəndə, çüşbərə biz burada bişiririk. Deyim söz, əriştə pişiririk. Sonra kutab pişiririk, lavaş eləyirik, turlarımız olur burada, gözəl turlarımız olur. Uşaqları biz başa salırıq, özlərini öyrədirik. Keçmişə səyahət etmək istəyənlər bura ekskursiyaya gəlib, tarixən insanların yaşayış tərzi ilə daha yaxından maraqlana bilərlər. Gülnas Hacıyeva, Kəmran Soduyev, Sevgi Əlizadə, Lalə Məmmədova, Həftənin yekunu üçün. Tarixi mədəniyyət abidələrimiz qədər tarixi şəxsiyyətlərimiz barədə də danışmaq olduqca vacibdir. Onların Azərbaycan mədəniyyətinin, ədəbiyyatının inkişafındakı xidmətləri diqqətdən kənarda qala bilməz. Çünki məhz belə şəxsiyyətlər sayəsində bugün xalqımız öz mədəniyyəti, ədəbiyyatı ilə qürur duya bilir. Firidun bəy Köçərli də həmin şəxsiyyətlərdəndir. Azərbaycan ədəbiyyatı və mədəniyyəti tarixinə nəzər saldıqda bu sözlərin onun gördüyü işlərin qarşısında nə qədər aciz qaldığının şahidi olursan, Azərbaycan şifahi xalq ədəbiyyatının toplanaraq nəşr olunması onun adı ilə bağlıdır. Onu Azərbaycan ədəbiyyatının müəllifi adlandırırlar. Çünki məhz Firidun bəy Köçərlinin xidmətləri sayəsində Azərbaycan ədəbiyyatı dərsliyi mövcud olub. O, öz xalqının dünya mədəniyyətinə verdiyi inciləri tapıb qiymətləndirməyi bacarıb və Azərbaycan ədəbiyyatının böyük ideallarla, sağlam və yüksək hisslərlə zəngin olduğunu sübut edib. Bu görkəmli şəxsiyyət ədəbiyyat tariximizi yazmaqla bütün keçmişimizi xilas edib. Şairlərimizin söz xəzinəsini unudulmağa, itib batmağa qoymayıb. Bununla da kifayətlənməyib. Gənclərimizin təhsil alması üçün əlindən gələni edib. Ötən həftə bu görkəmli şəxsiyyətin doğum günüdür. Bununla əlaqədar Respublika Gənclər Kitabxanasında maarifçi, ziyalı və görkəmli ədəbiyyatşünas alim Firidun bəy Köçərli adlı virtual sərgi də yaradıldı. Onun xatirələri ilə bağlı əməkdaşlarımız video material hazırlayıb, gəlin birlikdə baxaq. Ömrünün 40 ilini xalqının maariflənməsi və tərəqqisi yolunda həsr edən Firidun bəy Köçərli ədəbi fikir tariximizdə ən ali məqam sahibi kimi xatırlanır. Ötən əsr ədəbiyyatşünaslığının inkişafında müstəsna xidmətlərə olan Firidun bəy Köçərli bugün mənsub olduğu xalqın yaddaşında ölümsüzləşən ziyalılardandır. ...1863-cü il yanvarın 26-sında Şuşada dünyaya göz açan Firidun bəy Köçərli ibtidai təhsili Mirzə Kazım Mürşidzadə adına məktəbdə alıb. Atasının elmə, maarifə böyük marağı və həvəsi oğlunu dövrünün ən yaxşı məktəblərində oxutmasına təkan verib. Firidun bəy doğma şəhərdə fəaliyyət göstərən Rus məktəbinə daxil olub. O, 1879-1885-ci illər ərzində burada təhsil alıb. Seminariyanı bitirən ili İravan gimnaziyasında dərs deyib. Onu İravanda təkcə pedagog kimi tanımırdılar, həm də teatr sahəsində göstərdiyi xidmətləri ilə də ad qazanmışdı. Qori müəllimlər seminariyasının məzunu olan Firidun bəy 23 yaşında İravanda teatr tamaşasını təşkil edir. Hələ İravan gimnaziyasında müəllim işlədiyi illərdə tərcüməçiliklə məşğul olan Firidun bəy Rus ədəbiyyatının tanınmış nümayəndələrindən olan Puşkinin, Lermontovun əsərlərini ana dilimizə çevirməyə başlayır. Mirzə Fətəli Axundzadənin Aldanmış Kəvakib povestini də ilk dəfə rus dilinə məhz Firidun bəy Köçərli çevirib. Bu da faktdır ki, Azərbaycan və Rus ədəbiyyatı arasında əlaqələr haqqında ilk qeydlər Firidun bəyə məxsusdur. İravanı tərk etdikdən sonra yenidən təhsil aldığı məktəbə qayıdan Firidun bəy Köçərli 1895-1918-ci illər ərzində məzun olduğu seminariyada dərs deyib. Hətta onu 1910-cu ildə Qori müəllimlər seminariyasının Azərbaycan şöbəsinin müvəqqəti təlimatçısı təyin ediblər. Burada çalışdığı müddətdə həmvətənlərinin təhsil alması üçün yardımcı olan Firidun bəy Köçərlinin uzun sürən səylərindən sonra Qazaxda müəllimlər seminariyası açılıb. Firidun bəy Köçərli millətin təəssübkeş ziyalılarından idi. Xalqın gənc və yeniyetmə övladlarının maariflənməsi və mədəni təhsil almasında gecə-gündüz məşəl kimi alovlanırdı. Firidun bəyin nəcibliyi millətin taliyinə xidmət etsə də düşmənləri rahat buraxmırdı. O, millətimizin uzaq görən ziyalılarını heç vaxt gözü götürməyən ermənilərin məkirli əməllərinin qurbanına çevrildi. Düşmən 57 yaşlı maarifpərvərin çırağını söndürsə də onun arzularının və ənənələrinin nurunu söndürə bilmədi. Bəli, onun nurunun işığından Firidun bəyin mənsub olduğu millətin övladları bugün də faydalanır.
Xavər Zahirova, Həftənin Yekunu üçün. Sıradakı video materialda isə musiqi tariximizin unudulmazlarından olan İslam Rzayevi yada salacaq. Ötən həftə vəfatının 15-ci il dönümü idi əvəz olunmaz sənətkarın. Qarabağ xanəndəlik məktəbinin layiqli davamçılarından olan İslam Rzayevi fərqləndirən yalnız səs diapazonu, ifa tərzi deyildi. Həm də muğamın incəliklərini dərindən bilməsidir. Bu keyfiyyəti onun Azərbaycan musiqi mədəniyyətinə neçə-neçə sənətçilər bəxş etməsinə təkan verdi. Ona görə də adını xalqın yaddaşına əbədi yazdı. Ustad olmağı bacarmaq hər adama nəsib olmur. Bunun üçün bacarıq, istedad, savadla yanaşı, böyük ürək sahibi olasan gərək. Bacardınsa, qoyduğun irsi davam etdirənlərlə yaşayacaqsan demək ki. Azərbaycan xanəndəlik məktəbinin layiqli davamçılarından biri olan İslam Rzayev Füzuli rayonunun Sərdarlı kəndində dünyaya gəlib. İlk təhsilini başa vurduqdan sonra Bakıda Asif Zeynallı adına musiqi texnikumuna daxil olan İslam Rzayev burada ustad sənətkar Seyid Şuşinskidən dərs alır. Səslə sözün mükəmməl vəhdəti deyəndə İslam Rzayevin bulaq kimi çağlayan səsi yada düşür. Qarabağ torpağının getirdiyi böyük sənətkarın səsi sanki Tanrının Azərbaycan xalqına bir hədiyyəsi idi. Şadyanalıq da, vətənpərvərlik də, sevgi də, kədər də bu səsdə olduğu kimi ifadə edilirdi. Zülfündən çaldım kayabanı. 70-dən artıq qastrol səfərlərində olmuş sənətkar Azərbaycan musiqisini layiqincə təbliğ edib. İslam Rzayev həm də çox böyük pedaqoq idi. Onun yetişdirdiyi tələbələr bugün Azərbaycan incəsənətinin tanınan nümayəndələridir. Dinləyicinin daxili aləminə nüfuz edərək onda güclü emosional təsir yaratmaq bacarığı, incə musiqi duyumu İslam Rzayevin sənətini fərqləndirən mühüm xüsusiyyətlərindən idi. O, Azərbaycan incəsənətinin inkişafındakı xidmətlərinə görə 2004-cü ildə ölkə prezidenti tərəfindən Şöhrət Ordeni ilə də təltif olunub. Bu, onun sənətinə verilən dəyərin əyani sübutu idi. Əməyinin hədər getmədiyinin göstəricisi idi. Azərbaycan musiqi sənətində öz yeri olan İslam Rzayevin bugün də sevilərək dinlənilməsi, sənətkarın Azərbaycan xalqının yaddaşından heç vaxt silinməyəcəyinin təsdiqidir. Xəyalə Quliyeva, Sevgi Əlizadə, Həftənin Yekunu üçün. Kimi sözü, kimi səsi, kimi də xüsusi bacarığı ilə mədəniyyət tarixinə düşür. Əsas odur ki, özündən sonra xatırlanacaq iz qoya bilir. Dünyaca məşhur Azərbaycanlı modelyer dizayner Rüfət İsmail də istedadı ilə seçilməyi bacarıb. Ötən həftə Milli Xalça Muzeyində Mədəni İrsə Yeni Baxış adlı sərgidə onun müəllifi olduğu və muzeyə hədiyyə edilən yeni xalça növləri nümayiş etdirilirdi. Eksponatlar arasında dünya muzeylərində saxlanılan xalça eskizlərinə uyğun əl işləri də vardı. Dizayner yaratdığı bütün eskizləri Azərbaycanın qədim xalça elementlərindən ilhamlanmışdı. Anara ərsiyə gətirib, yəni qədim irsimizə yeni yanaşmasını təqdim edib. Mədəni irsə yeni baxış adlı sərgi daha nələrlə yadda qalıb, bunu əməkdaşımız Gülnas Hacıyeva deyəcək. Xalça Muzeyinə təqdim edilən müasir xalça kolleksiyası, qədim xalça elementləri, milli ornamentlərin təsvir olunduğu əl işləri, sənət nümunələri. Muzeydə yeni açılan sərgidə dünyaca məşhur Azərbaycanlı dizayner Rüfət İsmailın Milli Xalça Muzeyində saxlanılan qədim açma yumma, Qarabağ, Naxçıvan xalçalarının elementlərindən ruhlanaraq hazırladığı kolleksiya nümayiş etdirilir. Bunlarla yanaşı gənc dizaynerin, xalq rəssamı Eldar Mikəlzadənin müəllifi olduğu şəbəkəli xalçanın naxışları əsasında hazırladığı yeni nümunəyə də tamaşa etmək mümkündür. Muzeyə təqdim edilən xalça növləri arasında Sankt-Peterburq şəhərindəki Dövlət Ermitajında qorunub saxlanılan pazırlıq xalçasının eskizləri əsasında hazırlanan eynadlı xalça növü də var. Pazırlıq xalçası türk soyuna aiddir və dünyanın ən qədim foğlu xalça növü sayılır. Müasir xalça kolleksiyasının əsas ideyası Azərbaycan xalçasının sönməz sənət mənbəyi, ailə ocağının bəzəyi, interyerə xüsusi enerji verən nadir incəsənət nümunəsi olduğunu göstərməkdir. Qarabağ zəfərinə həsr olunan Azərbaycan xalçalarından, xüsusilə də Qarabağ xalçaçılıq məktəbindən ruhlanaraq ərsəyə gətirilən layihənin məqsədi həm də tarixi ənənələri müasir istiqamətlərdə yaşatmaqdır. Bu layihə çox gözəl bir layihədir Azər xalça olaraq. Biz Rüfət müəllimlə əlaqə saxladıq və təklif elədik ki, ənənəvi xalçanın əsasında müasir, çağdaş bir xalça kolleksiyası yaratsın. Və 5 xalça seçildi Rüfət tərəfindən və Rüfət İsmail müasir Azərbaycan xalçasını yaratdı.
Kolleksiyaya daxil olan 5 xalça nümunəsinin hər birindən məhdud sayda, cəmi 25 ədəd istehsal olunub. Bu müasir xalça nümunələrinin qorunması, gələcək nəsillərə ötürülməsi məqsədi ilə Azərbaycan Milli Xalça Muzeyinin kolleksiyasına hərəsindən bir ədəd hədiyə edilib. Aslında mən heç bilməzdim ki, bu proje bu yerlərə qədər gələcək. Çünki mənim eləmək istədiyim şey bizim milli xalçalarımızı, ornamentlərini alıb bunu tekstilde kullanmaqdır. Elə də elədim, birinci sumaq kolleksiyamızı elədik və gördük ki, nəinki Azərbaycanda, bütün dünyada həm Grammy, həm Oscar'ın qırmızı hallarda Azərbaycan milli bu xalçalardan yaptığımız elbiseleri, paltarları görməyə artıq gördük. Mədəni irsi yeni baxışda görmək istəyənlər fevralın 10-una kimi sərgi ilə tanış ola bilərlər. Gülnaz Hacıyeva, Nuran Ələkbərli, Çərkəz Quliyev, Sevgi Əlizadə, Xavər Zayrova həftənin yekunu üçün. Növbəti video material isə ötən həftə müxtəlif ölkələrdə açılan sərgilər haqqındadır. Romanın Müasir İncəsənət Muzeyindəki Rəqəmsal Antijisimlər adlı ekspozisiyaya virtual səyahət etmək. Parisin incisi Louvre'da Böyük İpək yoluna tarixi səyahətə çıxmaq istəyənlərin diqqəti ekranda olsun. Sujetimizdə müəmmalı yolla Amerika Birləşmiş Ştatlarına daxil olan 20 milyon dollarlıq eksponatların da taleyi işıqlandırılıb. İnternetin həyatın ayrılmaz hissəsinə çevrildiyi dövrdə insanları ağıllı telefonlar olmadan təsəvvür etmək mümkün deyil. Xüsusi alqoritmlərlə hazırlanmış mürəkkəb proqramlar sayəsində günümüzü planlayır, hətta sağlamlığımızı da bu tətbiqlərə həval edirik. Belə bir mühitdə incəsənət də süni zəkadan ayrı qala bilməz. Təsviri sənət üçün hüdudsuz müstəvi yaradan müasir texnologiya rəssamlara da fəaliyyətlərində sərbəstlik imkanı verir. İtaliyalı rəssamlar Danilo Coriale, Irene Fenara və Inverna Muto'nun yaradıcılığı da rəqəmsal anticisimlər adlı sərgidə birləşib. Burada rəqəmsal düşüncə ilə müasir reallığın qarşılıqlı münasibəti təhlil olunur. Sərgidə təqdim olunan rəsim və installasiyalar sənət adamlarının modern dövrün problemlərinə baxışını əks etdirir. Fərdi azadlıq, özünü ifadə etmə, ziddiyyətlərin vəhdəti kimi ideyaların təcəssüm olunduğu ekspozisiya tamaşaçıları dərin düşünməyə vadar edir. Romanın Müasir İncəsənət Muzeyində açılan sərgi fevralın 26-sına kimi fəaliyyət göstərəcək. Parisin Louvre Muzeyini ziyarət edənlər Böyük İpək yolunda səyahətə çıxa bilərlər. Belə ki, muzeydə Özbəkistan inciləri Karvan yollarının qovşağında adlı zəngin tarixi sərgi açılıb. Ekspozisiyada 2000 illik tarixi əks etdirən müxtəlif əşyalar nümayiş olunur. Onların arasında Qur Əmir Məscidinin qapıları, eləcə də Əfrasiyab freskaları və müxtəlif qədim əlyazmalar da var. Sərginin unikal eksponatlarından biri də dünyanın ən qədim və nadir Quran nümunəsinə aid əlyazmadır. Onun təxminən 7-ci əsrin sonu, 8-ci əsrin əvvəllərində yazıldığı bildirilir. Bizim eramızın 1-ci yüzilliyində mövcud olmuş Kuşan krallığına məxsus antik heykəllər də sərginin diqqət cəlb edən eksponatlarıdır. 60 nadir artefakt. Təkcə Afinanın mərmərdən hazırlanmış büstünün 3 milyon dollar qiyməti var. Qədim Romada Pompey şəhərinin yaxınlığındakı Herkulaniuma aid freska. 20 milyon dəyərində olan bu eksponatlar bir vaxtlar İtaliyadan uğurlanıb və naməlum şəkildə Amerika Birləşmiş Ştatlarının Metropolitan Muzeyinə gətirilib. Artıq xeyli müddətdə axtarışda olan bu artefaktlar İtaliya üçün təkcə kommersiya mahiyyəti daşımır, onlar həm də ölkənin qədim tarixinin bir hissəsini təşkil edir. Bu cür oğurlanmış qiymətli əşyalar və tarixi artefaktlar əksərən müxtəlif şəxsi kolleksiyalardan tapılır, yaxud da qara bazarda satışa çıxarılarkən aşkarlanır. Ölkədən ayrı düşmüş eksponatları doğma məkanına qaytarmaq üçün İtaliya hökuməti Romada xüsusi muzeydə açıb. Xilas olunmuş İncəsənət Muzeyində qədim Romaya aid onlarla heykəl, məişət əşyası və pul nümunələri qorunur. Xavər Zayrova, Sevgi Əlizadə, həftənin yekunu üçün.
Yeri gəlmişkən elə qardaş Türkiyədəki Mozaika Müzeyindən də xəbərimiz var. Ötən həftənin ən maraqlı xəbərlərindən biriydi bu. Dünyanın ikinci ən böyük Mozaika Müzeyi olan Zeugma Mozaika Müzeyi ziyarətçi qəbulunda rekord vurdu. Bir çox nadir əsərlərin nümayiş olunduğu müzeyin 2022-ci ildə 439 min qonağı olub. Müzeydə insanların diqqətini bu qədər cəlb edən nə olub? Sualı əməkdaşımız Xəyali Quliyeva cavablandırıb. Tarixi İpək yolu üzərində 2011-ci ildə 30 min kvadrat metr sahədə açılan Zeugma Mozaika Muzeyi Qaziantepdə yerli və xarici ziyarətçilərin ən çox ziyarət etdiyi yerlərdən biridir. Prezident Mədəniyyət və İncəsənət Böyük Mükafatına da layiq görülən muzeydə nadir nümunələr nümayiş olunur. Onların arasında Qaraçı Qız Mozaikası, Mars heykəli, Roma fəvvarələri və Fərat çayı sahilindəki villalarda aparılan xilas etmə qazıntıları zamanı üzə çıxarılan bənzərsiz mozaikalar da var. Bu əsrarəngiz muzey açıldığı ilk vaxtlarda 70 mindən çox ziyarətçi qəbul etmişdirsə, bura olan marağın artması nəticəsində ziyarətçi sayı artaraq təxminən 500 minə çatıb. Ötən il muzey üçün çox uğurlu olub. Bu səbəbdən 2023-cü ildə Zeugma Mozaika Muzeyində ziyarətçi sayının 600 mini keçəcəyi gözlənilir. 3 ilə yaxın dünyanın ən böyük mozaika muzeyi olan Zeugma birinciliyi 2014-cü ildə Hatayda açılan Arxeologiya Muzeyinə verib. Belə ki, Arxeologiya Muzeyi gün ərzində 3000-ə yaxın ziyarətçi qəbul edib. Qeyd edək ki, Zeugma Muzeyi həm memarlıq baxımından, həm də müasir texnologiya təchizatına görə diqqət cəlb edir. Uzun illər müəyyən hissələri itmiş və ya dağılmış mozaikalar lazer vasitəsilə bərpa olunur. Həmçinin buradakı nadir sənət nümunələri 13 müxtəlif rəng çalarlarında təqdim olunur. Xəyalə Quliyeva, Sevgi Əlizadə, həftənin yekunu üçün. Ötən həftə bütün dünyanın nəzəri Amerika Birləşmiş Ştatlarına yönəlmişdi. Çünki Oscar uğrunda mübarizə aparacaq namizədlərin adlarının açıqlanma mərasimi ənənəvi olaraq Los Angeles-də baş tutdu. Hər kəsə də dünyanın ən əsas kino mükafatı uğrunda hansı filmlərin yarışacağı maraqlı idi. Burada kiminin pərəstiş etdiyi aktyorun, kiminin sevimli rejissorunun adları çəkilə bilərdi. Ona görə də hamı mərasimin nəticəsini səbirsizliklə gözləyirdi. Oscarın namizədləri bəlli oldu. Mükafatı qazananların adları isə martın 12-sində elan ediləcək. Çünki 95-ci Oscar mükafatı mərasiminin məhz həmin tarixdə keçiriləcək. Növbəti sujetdə bütün bunlarla bağlı daha ətraflı məlumat veriləcək. Diqqətdən qaçırmayın. Good morning, everybody. We've been awake all night getting ready for this moment. Dünyanın əsas kino mükafatı olan Oscar uğrunda mübarizə aparacaq namizədlərin elan olunması mərasimi ənənəvi olaraq Los Angeles-də keçirilib. Mərasimin aparıcıları Oscar mükafatlı aktyor Riz Ahmed və Amerikalı aktrisa Alison Williams olub. 2023-cü ildə ən yaxşı film adı üçün 10 ekran işi mübarizə aparacaq. Qızıl Heykəlciyə, Avatar Suyun Yolu, İnşerinin Ölüm Pəriləri, Elvis, Qərb Cəbhəsində Yenilik Yoxdur, Hər Şey Hər Yerdə və Dərhal, Fabelmanlar, Tar, Top Gun Maverick, Kədər Üç Bucağı, Qadın Dedikoduları filmlərindən biri layiq görüləcək. Warrior like you only supposed to fight. What did you come here for? Just came to kick your door in and give you a slagging. In that moment, I watched that skinny boy transform into a superhero. Hollywood ulduzu Michelle Yeoh'un çəkildiyi Hər Şey Hər Yerdə və Dərhal komediyası Oscar mükafatına 11 nominasiya üzrə namizəddir. Erich Maria Remarque'ın məşhur romanı əsasında ekranlaşdırılan Qərb Cəbhəsində Yenilik Yoxdursa, xarici dildə ən yaxşı film nominasiyası uğrunda Argentina 1985, Sakit Adam, Yaxın və İA filmləri ilə mübarizə aparacaq. İlin ən yaxşı rejissoru adına namizədlər arasında Martin McDonagh, Steven Spielberg, Ruben Östlund da var.
Elvis filmindəki roluna görə Austin Butler, İnişerinin Ölüm Pərləri filmində Colin Farrell, Yaşamaq filmində Bill Nighy, Günəşin Mənim filmindəki roluna görə Paul Mescal və Balin adlı ekran işindəki rolu ilə Brendan Fraser ən yaxşı aktyor olmağa iddialıdırlar. And now the five nominees for performance by an actress in a leading role. Ən yaxşı aktrisa adı uğrunda Kate Blanchett, Michelle Yeoh, Ana de Armas, Andrea Riseborough, Michelle Williams mübarizə aparacaqlar. It's a story you may think you know, but you don't. A story. İlin ən yaxşı animasiyası kateqoriyasında isə Guillermo del Toro'nun Pinokyosu, Ayaqqabısı olan balıq qulağı, Çəkməli pişik sonuncu arzu, Mən qızarıram və Dəniz bəy təybəti də daxil olmaqla 5 ekran işi Qızıl Oscar heykəlciyinə namizəddir. Are you a werewolf? No! What? He's a red panda! Sick. You're so fluffy! You're so fluffy! I've always wanted a tail. Oscar pool. And thank you for joining us and be sure to watch. Martın 12-sində baş tutacaq bu iki Oscar mükafatlandırma mərasiminin aparıcısı isə komediya ustası Jimmy Kimmel olacaq. Xavər Zayrova, Sevgi Əlizadə, həftənin yekunu üçün. Musiqi dünyasının dühası, Avstriyalı virtuoz musiqiçi, həyatı əfsanəyə çevrilmiş klassik bəstəkar Wolfgang Amadei Mozart. Onun haqqındakı əfsanələr bugün də danışılır. 5 yaşından fövqəl istedadı ilə hər kəsi heyran edən dahi, qısa ömrü ərzində müxtəlif musiqi formalarında əsərlər ərsiyə gətirərək Viyana Klassik Məktəbini yaradıb. Konsert janrının yaradıcısı olan bəstəkar 48 simfoniya, piano və orkestr üçün 25 konsert, 2 skripka konserti, çox sayda sonata, mahnı və piyeslərin müəllifidir. Amadei Mozart zəngin irsi ilə bugün də ən çox dinlənilən, müraciət olunan dahi sənətkardır. Bu il onun anadan olmasından 267 il ötür. Həyatının çətin olacağı, yaşamaq uğrunda ağır mübarizə aparacağı dünyaya gəldiyi ilk gündən bəlli olmuşdu sanki. Çünki Mozartlar ailəsində dünyaya gələn 7 uşaqdan yalnız ikisi sağ qalmışdı, Anna Maria və Wolfgang. Amadeyin atası Leopold Mozart, Salzburg Arxiyepiskop Sarayının bəstəkarı idi. Həm musiqiçi, həm də pedagog olan Leopold qızı və oğlu ilə Avropa boyu səfərlər edirdi. Belə böyük səyahətlər zamanı Wolfgang Mozart dövrünün tanınmış bəstəkarları ilə tanış olur, müxtəlif musiqi üslublarını mənimsəyirdi. Nəticədə, kiçik yaşlarından iri həcimli əsərlər bəstələyir, çoxsaylı fortepiano konsertləri verirdi. Ruhu sevgi ilə yoğrulan dahinin istedadı qısa müddətdə hər kəs tərəfindən qəbul olunur. Bəstəkarlıqla yanaşı, mahir skripkaçı, həmçinin dirijor olan Amadei Mozart fenomenal qabiliyyətlərə malik idi. Onun müxtəlif musiqi janrlarında bənzərsiz nümunələr yaratmasının əsasında qeyri-adi duyumu, eşitdiyi melodiyaları yadda saxlama və improvizə etmə kimi fenomenal qabiliyyətləri dururdu. Bu səbəbdən onun yaratdıqları simfonik, konsert, kamera, opera və xor musiqisinin şah əsərləri hesab edilir. Mozartın 3 operası, Figaro'nun toyu, Don Juan və Sehirli Fleyta 18-ci əsr opera sənətinin ən parlaq nümunələridir. Məşhur Requiem isə bəstəkarın son əsəridir. Qəribə, hətta müəmmalı şəkildə sifariş edilən Requiem Mozarta çox ağır təsir göstərir. Ona elə gəlir ki, bu əsər elə onun öz dəfnində ifa olunacaq. Requiem üzərində dəlicəsinə işləsə də onu bitirməyə macal tapmır. Cəmi 36 yaşında vəfat edir. Mozartın tələbəsi Süsmayer müəlliminin qaralamalarına əsaslanaraq ağır əsəri tamamlayır. Requiem bugünədək musiqi xəzinəsinin ən dəyərli inciləri sırasındadır. Son illərini yoxsulluq içində keçirən Wolfgang Amadei Mozart kasıblar üçün olan ümumi qəbristanlıqda dəfn edilir. Dühanın məzarının yeri indiyədək məlum olmasa da, musiqi dünyasındakı yeri ən ali zirvədədir. Xavər Zayrova, həftənin yekunu üçün. Bu aktyoru balaca boyuna və komik görkəminə görə Füfü deyə çağırırdılar. Tamaşaçı isə ona komissar Jüv deyirdi. Söhbət dünya kino sənətinin ən parlaq simalarından olan milyonların sevimlisi, komediya ustası Louis de Funès-dən gedir. İstedadlı kino aktyor, rejissor, senari müəllifi Louis de Funès ekranda yaratdığı müxtəlif obrazları, sirayət edici yumor ilə kino tarixinə adını yazıb. Film sahəsində yalnız Sezar mükafatına layiq görülsə də, onun yaradıcılığı fransızlar üçün o qədər əzizdir ki, aktyorun doğum gününü bugün də milli bayramları kimi qeyd edirlər. 40 il əvvəl dünyadan köçən məşhur aktyorun həyat və fəaliyyəti Günel Habil qızının süjetində.
Счастливого пути, господин комиссар. До скорой встречи. Что такое? Это Фантомас. Фантомас? Фантомас! Вы что, забыли его голос? Это же Фантомас! Ну, не понимаете? Ötən əsrin 60-cı illərində ekranlara çıxan Fantomas filmi dünya kino tarixinə yenilik gətirdi. Fantastika janrının komediya ilə sintezi tamaşaçılarda böyük maraq yaratmışdı. Filmi sevdirən səbəblərdən ən başlıcası isə Komissar Jüv obrazı idi. Bu rol Louis de Funès-ə ümumi dünya şöhrəti qazandırır. Aktorun filmdə yaratdığı axmaq komissar obrazı indi də dünya kino tarixinin ən parlaq incilərindən sayılır. Səhnə həyatına məşhur Moulin Rouge kabaresində caz ifaçısı kimi başlamışdı. Onun mükəmməl virtuoz tərzi, komik, məzəli dinamikası tamaşaçılara qeyri-adi, emosional təsir bağışlayırdı. Gülməli hərəkətləri və yumor istedadı Louis-ni ətrafdakıların sevilmesinə çevirir. Lakin İkinci Dünya Müharibəsi Fransanın qaynaq, şən həyatına son qoyur. Paris Alman ordusu tərəfindən işğal edildikdən sonra Louis de Funès musiqi məktəblərinin birində solfeggio müəllimi kimi çalışmalı olur. Elə düz 40 il birgə sevgi dolu ömür yaşayacağı Janna Augustina ilə də bu müddətdə tanış olur. Evliliklərindən onların Patrick və Olivier adlı oğulları dünyaya gəlir. Louis həyat yoldaşını bütün uğurlarının ilham qaynağı hesab edirdi. Görkəmli aktyorun kinoya gəlişi də Janna'nın tövsiyəsi ilə olur. 1958-ci ildə Tutulmayan Oğru Sayılmır filmində oynadığı baş roldan sonra Louis de Funès'in aktyorluq kariyerası canlanmağa başlayır. Film Fransada və xarici ölkələrdə sürətlə yayılaraq yaradıcı heyətə böyük pullar qazandırır. Komediya dahisinin Razinya və Böyük Gəzinti filmlərində yaratdığı obrazları görməkdən ötürü isə dünyanın bütün kinoteatrları çoxsaylı tamaşaçı ordusu ilə aşıb daşmağa başlayır. Pərəstişkarları sevimli ulduzu həyatda görmə eşqi ilə Paris'e axışırdı. Öz ölkəsini dünyada tanıttığı üçün sənətkar Fransanın ən ali dövlət mükafatı Fəxri Legion Ordeni ilə təltif olunur. 1982-ci ildə ekrana çıxan Jandarm və Jandarmetkalar adlı sonuncu filmdə insanları gözü yaşarıncaya qədər güldürən Louis de Funès həyatı boyu 100-dən çox filmə çəkilib. Dünyanı güldürməyi bacaran məşhur aktyor 1983-cü ilin yanvarında gözlərini həyata əbədi yumub. Onun Lesseyli şəhəri yaxınlığında bir zamanlar yaşadığı evi hazırda ev muzeyi kimi fəaliyyət göstərir. Muzeydə ölməz aktyorun heç yerdə nümayiş olunmayan kadrları, şəxsi əşyaları, geyim kolleksiyası, filmlərdə oynadığı obrazların aksesuarları sərgilənir. Əfsanəvi Louis de Funès'in yolunu isə oğlu Olivier davam etdirir. Les poupons, les biberons, les berceaux, les landaux, les pipis et les bobos. Les poupons. Günel Habil qızı Cavid İsmail həftənin yekunu üçün. Belə hörmətli tamaşaçılar, bu da son, amma bugünkü verilişin sonu. Növbəti həftədə görüşmək ümidi ilə sağlıqla qalın.